Antarktida sahillərində yerləşən dünyanın ən böyük azberqi dağılmağa başlayıb. Bigazoxu Azərbaycandan xəbər verir ki, bu barədə Böyük Britaniyanın Sons Universitetinin tədqiqatçıları məlumat yayıb. A68 azberqin 175 kvadrat metr sahəyə maliq hissədən məhrum olması onun tamamilə ərməsinə səbəb ola bilər. Azberg 2017-ci ilin iyulundan Larsen buzlağından qopub o vaxt Azberqin sahəsi 5.8000 kvadrat metr təşkil edirdi ki, bu da Lüksemburqun sahəsindən 2 dəfə böyükdür.